Vətən müharibəsi fiziki və maddi fəsadlarla yanaşı, həm də psixoloji fəsadlara yol açıb. Elə bu məqsədlə müharibənin ilk günlərindən etibarən erməni terroruna məruz qalmış Gəncə və Bərdə şəhərlərinin, o cümlədən cəbhəboyu zonalarda yerləşən rayon sakinlərinə psixoloji dəstək göstərmək məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən həmin bölgələrə psixoloqlardan ibarət heyət ezam olunub. Mütəmadi olaraq həyata keçirilən bu tədbirlərlə psixoloji yardım, ailə üzvlərini itirmiş şəxslərə, yaşayış yerlərinin dağıdılması nəticəsində gərginlik və stres yaşayan insanlara, o cümlədən əhalinin həssas qrupu olan uşaqlara göstərilir. Təbii ki, hadisə zamanı da, hadisədən dərhal sonra psixoloqlar həmin yerlərdə yerləşən insanlara da psixoloji yardım göstərilmişdir. Həmçinin Ağdam və Tərtər zonalarından daha təhlükəsiz zonalara, Yevlax, Ağcabədi, Bərdə, Göranboy rayonlarına müvəqqəti məskunlaşan insanlara psixoloji dəstək məqsədi ilə psixoloqlar orada da fəaliyyətini davam etmişlər. Təbii ki, əhalinin həssas hissəsi olan uşaqlarda həmin hadisələrə qarşı olan reaksiya müxtəlifdir. Kimi də qorxu reaksiyası yaranır, kimi də təşviş reaksiyası. Amma ümumilikdə reaksiyalar həm hadisənin təkrarlanma qorxusudur, həm ailənin və valideynlərin itirilməsi qorxusudur. Bu məqsədlə psixoloqlar orada həm qrup terapiyası, həm art terapiya metodları ilə uşaqlarla işləmişlər. Nəzərə alaraq ki, uşaqlar psixoloji sarsıntıya məruz qalan əhalinin risk qrupunu təşkil edir, psixoloji yardım zamanı onlara fərqli yanaşma və həm individual, həm qrup şəklində terapiyalar tətbiq olunub. Bundan başqa uşaqların valideynlərinə həssas olan reabilitasiya dövründə necə davranmalı olduqları tövsiyə olunub. Qeyd edək ki, 2020-ci ilin aprel ayından etibarən Fövqəladə Hallar Nazirliyinin 112 nömrəli qaynar xəttində vətəndaşlara psixoloji dəstək fəaliyyətə başlayıb. Davud Sultanov bildirdi ki, hazırda müharibədən zərər çəkmiş vətəndaşlara yardım məqsədi ilə Türkiyədən dəvət olunmuş mütəxəssislər tamamilə ödənişsiz olaraq müraciət edənlərin psixoreabilitasiyası ilə məşğuldular. Müraciət edənlər arasında qazilər, müharibə iştirakçıları, şəhid ailələri və müharibədən zərər görmüş şəxslər də var. Türk mütəxəssislərinin qəbuluna yazılmaq üçün isə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə zəng edərək qeydiyyatdan keçmək lazımdır.